Hürmətli abunəçilərimiz, Koşki bir hafta sonradan növbətdə hesabdamız Xanka oldu, o da qalsa. 2013-cü hesab çıxanından transkes 100% taza boğan Neyse 2 maşınımızdır. 70 milyon 500 oldu mu? Hava. 70 milyon 500 milyon pula, nəh pula verdik. Yine ya. İndi bunun bonusuna, yine polik, o da qalsa. Mən kestim sonra, bərk tutma kendi adım. Bu da, şu özəm bu olalı. Rəhmət, Allah. Yəsə polik ilə kestim sonra qalsa. Bu olur. Bu şahsan özünüzə də rəhmət edirəm. Bəyrəmlik dedilər. Rəhmət. Rəhmət istəyirəm. Savdalarınıza bərəkət versin. Eldaşlarımız, yurtdaşlarımız, bəzə Özbekistan fuqaraları hamımız namımızdan gird gəldirən bəyrəmlə bilə təbrikliyimiz. Maşınlarınız köpəyə versin. Xalqımız ündə maşın köpəysin. Həmməsini yaxşı ki toylara minsinlər. Bu maşını Rusiyada işlətdirən ülkəm Kalandarov İslambekli podarkətə mən də aldım bu maşını. Gecələrdə. İstərəm rəhmət. Savdalarınızı bərəkətini versin. Yaxşı günlərə pullarını, toylara işlətdiklər. Mükəmməl yaxşı gün toylara minsin. Yiğitlər, həmməyinizə rəhmət. Bəyrəmlə təbrikləyirəm. Savdalarınızı bərəkətini versin. Rəhmət. Zor gün oldu bəy. Əzəyim. Sağ ol. Sağ ol, şura. Öldürədək şura bu. Şura bu. Xeyr, şura bu. Məndən 10 litr benzin padarkən. Zor gün yəni. Adduji. Rəhmət. Mağara. Mən hazır aytdım buradım. Hazır. Xuda xalasa indi dost diyarlarımız var, maşınalarımızda durğan, ağayınlərimiz var. Yenə qonşularım sizləri dan edəcəm. Şuballa bilən birçəlik birgəlikdə gələmiz. Yox, gəp yox, sodalarınızı gəp yox. Bir ağız bir gün nəsəni soradıq, yaxşı da qolu köksündə, xizmatda durub, əkə yaxşı da həmə nəsəni 5 minut içində taxlab verdilər. 10 minut emas, 5 minut içində həmə. Sonra qadar gəldi. Sekundda gəldi. Dastanbek bəyə. Dastanbek sizə kətta rəhmət. Sağ ol. Sağ ol, sonra. Sağ ol. Gracias.